Macaristanın paytaxtı Budapeştdə minlərlə yerli və xarici tələbə, müəllim və sıravi vətəndaş Amerikalı maliyyətçi Sorosun təsis etdiyi universitetin bağlanmasına aparan qanunvericiliyə etiraz yürüyüşü keçirib. Aprelin ikisində etirazçılar Corvinus Universitetindən George Sorosun 1991-ci ildə təsis elədiyi Mərkəzi Avropa Universitetinin qarşısına, oradansa parlamentin binası önünə gəliblər. Etirazçıların fikrincə yeni qanun layihəsi təhsil azadlığına hücumdur. Həmin qanun layihəsi Macaristan parlamentində bu həftə müzakirəyə çıxarılmalıdır. Müzakirə təkcə Mərkəzi Avropa Universitetinə aid deyil. Macaristan hökumətindən təhlükə təkcə Mərkəzi Avropa Universitetinə yox, bütün universitetlərə gəlir. Sorosun yaratdığı təşkilatların qatı tənqidçisi olan Başnazir Viktor Orban martın 31-də deyib ki, Mərkəzi Avropa Universiteti diplomların verilməsində qaydaları pozub. Universitet rəhbərliyi isə bu ittihamları yalan adlandırır. Universitet bildirir ki, o Macaristan və ABŞ-da qəbul olunmuş təhsil dərəcələrini qanuna uyğun verir. Keçən həftə parlamentə təqdim olunan qanun layihəsinə görə xarici təhsil müəssisəsinin Budapeştdə və öz ölkəsində yataqxanalar kompleksi olmalıdır. Mərkəzi Avropa Universiteti isə bildirir ki, onun Budapeştdən başqa heç yerdə fəaliyyəti yoxdur. Bu qanun qəbul olunsa, universitet Macaristandan getməli olacaq. Macaristanın müəllimləri və təhsil təşkilatları, dünyanın 500-dən çox alimi, o cümlədən 17 Nobel mükafatı laureatı Mərkəzi Avropa Universitetinin müdafiəsinə qalxıb.